Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Location klubda baş veren partlayış zamanı xəsarət alan blogger Aysel Şükürova özünə gəlib. Bir Aztelegraf.com'a istinadən xəbər verir ki, aparıcı Lətafət Ələkbərova və əməkdar artist Elza Seyicahan Aysel Şükürovanı xəstəxanada ziyaret ediblər. Aparıcı Instagram hesabında xəstəxanadan video paylaşıb. Aysel Şükürova onu tənqid edənlərə müraciət edib. Mən evdə də otursaydım bu hadisə başıma gələcəkdirsə gəldi. Heç kim pis söz yazmasın sözü gedən görüntüləri təqdim edirik.